Salam dostlar, mən Şəms, söz verdiyim kimi Tərxanla birlikdə artıq gəlmişik İsmailiyə, Lahıca. Amma Lahıca haqqında mən çox da məlumat bilmədiyim üçün sözü ötürürəm Tərxana. Tərxan daha çox məlumatlıdır, buyur. Şəms, mən Lahıca haqqında çox məlumatlı, yəni dəfələrlə gəlmişəm bura. Amma istəyərdim ki, həm səni gəzdirim, həm də gəzərək öyrənmək daha yaxşıdır. Məncə də ən sevdiyim gəzmək. Onda gedək karavana. Baxın, karavanımız da var. Amma bura necə gəlmişik? Məncə biraz izləyin. Başıma nə oyunlar açıb görəcəksiniz. Siz gedin izləyin biz də. Gəl. Karavanımız da. Sən öldürərəm. Gel keç qabağa, keç tez ol. Var burada bak. Şəms, çatmışam, əmən. Hə, 5 dəqiqə gedirsən, bundan sonra tək gedəcəm, özüm ölüm. Onunsa 5 dəqiqə makyajım, 1 saat gəlir. Gəldim. Allah'a şükür. Görürsən ki, güzel gəlmişəm. Sən yaxşı, sən 5 saat bu makyaj edirdin sən, hə? Nə olub ki makyajımı? Allah. Hə. Hmm. Nə keyfin yoxdur ki, nə oldu? O bayaqdan göz. Ooo, sağ ol. Buna keçdim günahından bununla. Hələ burada çox vardı bence. Hey. Yol boyu başıma açdığı oyunlara görə Şəmsi İsmailin ən gözəl və ən təhlükəli yerlərindən biri olan Asma körpüyə gətirdim. Qorxmusan Şəmsi? Peki. Seni gibi artırıyorum. Ən yaxşı yerləmirəm, deyil. Sən öldürərəm. Gel keç qabağa, keç tez ol. Al qorxma gəl. Böyük gəlməklə var. Yerim, Şəhs birinci dəfədir gəlir Lahıca. Allah bilir paltarlara baxa-baxa azıb çıxıb. Haradasan isə? Dayam, görmürsən papaqları. Ha, azıb eləyərsən, ya bu tərəfə. Harazı? Bayaqdan deyirsən, mən belə tanıram, elə tanıram. Sən qalmışsan orada, mən... Mən səni axtaram bir saatdır. Yaxşı, dalaşma. Gəl. Gəzdir məni, uduzmusan. Deməli, nə oldu? Biz necə oldu buna gəldik, onu da danışım sizə. Deməli, biz bilyard oynuyorduk. Bəlkə də o story sizin yadınızdadır. Mən Tərxanı uddum və Tərxana dedim ki, əgər mən səni utsam, məni aparacaqsan İsmailiyə. O da sağ olsun. Sözündə durdu. Sözündə durdu. Əslində fora vermişdim. Getdi gəzi. Burada bir tane muzey var. Aha.
Rincon muzeyi de prosu bilmirəm bağlıdır yoxsa yox. Burada ən məşhur yer hara deyən çox gəzmisən də deyirsən buranı. Burada əsas 72 otaqlı ev var. Nə? 72 otaqlı ev. Burada 72-si də yerində deyil də biraz biraz dağılıb. Amma 72 dənə otaqda nə edilmiş də? Yəni bir adamın 72 dənə arvadı olub. Ay yox yox. Daha 72 otaqlı evə çatdıq. İnanmır ə? Sayacağım da otaqları. Ay valla dağılıb deyirəm. Ey sayasın. Ey Yasin. Tərxan, nə edirsən? Nə edirsən dəmir? Açıqdır da. Məncə girə bilər yəni. 5 saat qapıdır. Bırak. Səncə bura niyə bərpa eləmirlər? Yəni düzdür, 72 otağın 72-sini də bərpa eləmək mümkün deyil, amma ən azından bu üzdə görünənlər bərpa oluna bilər. Mən bəlkə tarixi yerdir, nə bilim. Qoruq kimi. Da yəni ona görə belə qalması məsələdir. Amma maraqlı olar. Qəşəngdir, görsən. Bura heç gəlməmişdim. Gedək daha fərqli yerləri gəzək. Gedək. Təxan. Nə istəyirəm? Adamla mı yapmış? Ne? Kusur. Oo, çok küçük. Salam. Bunlar 1 manat her stekan. Mənə ramaşka verərsiniz bir stekan. Çok sağ olun. Sağ olun. Təbii yoktur. Dayıdan su verir. Bu bayağı acız gəzdirir. Bir de yine bir de. Ömrümü yedim de soymadım. Gel. Sağ ol be. Sağ ol. Can. Gel. Gel dövüşey. Azıydım bəs iştahın yox idi, hə? Səni dövüşə dəvət edirəm. Yaxşı o qədər. Çox göstərir. Hayır da bu nevidir. 2 manat göstərir. 2 manat. Aha. Öttüm. Və belə dostlar, gəldik günün sonunu belə bir məkanda keçirməyə. İndi o nədir? O nədir? Stol. Stol. İcazə ver. Və gəldik belə bir məkana, indi burada çay içəcəyik, sonra da günümüzü yekunlaşdıracaq. İndi Tərxan oradan nəsə stola oxşar bir şey çıxarıb. Bunu necə qurursun? Şams xanım. Karavan hakkında fikir. Yaxşı da. Sən bəs fikirlərin var mı? Tamam. Yaxşı bunu qoyuram buraya. Zarafatsız deyim fikirlərini. Nə çox maraqlı gün keçirdi həqiqətən də, təmirə ilə gəlmişsən. Həqiqətən də çox maraqlı gün keçdi mənim üçün. Düşünürəm ki, yəni insanın sevgilisi ola, həyatında bir insan ola, önəmli bir insan. Gələr onunla vaxt keçirər də belə bir yerdə. Yəni sadəcə biz İsmayılını gəzmişik, sadəcə Lahıcı gəzmişik və bir-iki yerdə dayanmışıq çəkiliş üçün, amma ya çox qəşəngdir. Bir günə sığmır yəni burada gəzmək. Kaş bir neçə gün olsa. Çox bəyəndim. Həqiqətən də çox şanslı insansan. Hara gedirsən, evin səndən bir yerdə gəlir. Belə deyim də, mən həmişə arzulayırdım ki, mənim bir karavanım olsun.
ciddi, yani uşaq vaxtıyla. Bunu mamam da demişdi mənə. Deyir ki, mən də uşaq vaxtı çox gəzməyi sevirdim, amma evimdən kənar yerdə qala bilmirdim. Mama deyir ki, hər dəfə mən düşünürdüm ki, evimizin altında təkər olsa, bizi aparsa. Yəni, mən də elə düşünürəm. Bundan sonra hara geçsəm, bu çox yerləndi. Bundan sonra hara geçsəm, səndən gedəcəm. Ümid edirəm, bundan sonraki çəkilişlərdə də məni dəvət eləyərsən, da uduzub gəlmərəm də yəni. Daha doğrusu səni, sən uduzub məni dəvət eləmə məcburiyyətində qalmarsan. Əgər izləyicilər üçün də maraqlıdırsa, məncə bu videonu like eləməyə dəyər. Həmçinin YouTube kanalına abunə olub dəstək ola bilərsiniz, çünki kanal yeni açılıb. Mən də like eləyəcəm bu videonu. Mütləq. Çox xoşuma gəldi bu yer. Əsl kemping yeridir, əsl mənim arzuladığım yerdir. Piknik üçün super yerdir, özünə xidmətdir. Sadəcə girirsən bura, istəyirsən çadırı qur, istəyirsən karavanla gəl, istəyirsən səhərdən axşama kimi vaxt keçir burada. Yəni ki, yaşıl bir yerdə özünüz gördüyünüz kimi, əziz dostlar. Voleybol meydançası var, uzun masalar var, skamyalar var. Gələ göstərək. Sanitar qovşağı var, bütün şərait var, yəni ki, bir qram küləy də yoxdur, mən çox bəyəndim, super bir yerdir. Dostlar, bu yer İsmayıllıda Qəndov şəlaləsinin yaxınlığındadır, hansı ki, Lahıcı yolunun üstündə. Belə deyək, dəqiq desək, 3-cü körpüdən solda gəlib burada öz piknikimizi eləyə bilərsiniz. Mən həqiqətən çox bəyəndim, yəni bu çəkiliş reklam xarakterli deyil. Yəni, öz bəyəndiyim yerdir, ona görə təbliğ eləməyə çalışıram. Siz də gəlib öz pikniknizi burada qura bilərsiniz. Əgər karavanınız varsa da bizim kimi karavanınızı da qura bilərsiniz. Həm ona görə, həm də ha. Yo, dağıntılarını gördün də sən. Düzəlmişlər olsa. 72 otağa neçə dənə tualet var? Belə, əsas odur, maraqlı sonluqla yekunlaşdırdıq səyahəti. Əziz dostlar, gəldik, çatdıq söz verdiyimiz Lahıc səyahətinin sonuna. Bu səyahətdə bizə dəstək olan Dövlət Turizm Agentliyinin əməkdaşlarına, Lahıc Qoruğunun əməkdaşlarına özlərinin təşəkkürlərimi bildirirəm. Həmçinin qonağım Şəmsə də təşəkkürümü bildirirəm. Ümid edirəm, bu video sizlər üçün maraqlı və yararlı olacaq. Like edib abunə olmağı unutmayın. Son olaraq, tərəfdaşımız Bizona da təşəkkürlərimizi bildiririk. Bugün tükənməz enerjimizin səbəbi Bizon oldu. Sağ olun. Şəmsə oyunda uduzduğum üçün onu növbəti karavan səyahətimə dəvət etməyi söz verdim. Amma düşünürəm ki, bəzi məğlubiyyətlər insanlara yeni şeylər qazandırır. Məsələn, bu oyunda uduzmağım mənə yeni bir yol yoldaşı qazandırdı. Gördüm səni gecə yarı, dalğaların sözləri ilə dindi könül arzularım.